Bu il Böyük Qayıdış Proqramı üzrə Qarabağa ilk sakinlərin köçü gözlənilir. Onlara partlayıcı sursatların təhlükəsinə dair marifləndirmə təlimləri keçiriləcək. Bu barədə Mina Təmizləmə Agentliyinin İdarə Heyətinin sədri Vüqar Süleymanov məlumat verib, bildirib ki, 130 dövlət qurumu və özəl müəssisənin 5000-dən yuxarı əməkdaşı ümumi marifləndirmə və təlimçilərin təlimi proseslərinə cəlb edilib. Minalı ərazilərə yaxın 80 kənddə mina təhlükəsi ilə mübarizə qrupları yaradılıb. Minlərlə marifləndirici və xəbərdar edici materiallar hazırlanaraq əhaliyə paylanıb. Vüqar Süleymanov bildirib ki, mina təmizləmə istiqamətində qurumların 2022-ci ilin tədbirlər planına əsasən ümumilikdə 40 min hektar ərazinin təmizlənməsi planlaşdırılır. Anamanın öhdəliyinə düşən ərazi 20 min hektar təşkil edir. Mina təmizləmə əməliyyatlarının vaxtlı-vaxtında və dəqiqliklə icra edilməsi üçün şəxsi heyətin mərhələli şəkildə artırılması davam edir. 2021-ci ildə 239 nəfər yeni müdavim təlim və akkreditasiyadan keçərək əməliyyatlara cəlb olunub. Ötən il imzalanan müqavilələrə əsasən 2022-ci ildə də Azərbaycana əlavə texnika və avadanlıqların gətirilməsi planlaşdırılır. Mina təmizləmə əməliyyatına cəlb edilən xüsusi təlim keçmiş itlərin sayında əlavələr olub. Marshall İrsi İnstitutu ilə imzalanan memoranduma əsasən 2023-cü ilədə anamaya 30 min axtaran itin təhvil verilməsi nəzərdə tutulur. Bunlardan 20 min axtaran it artıq agentliyə göndərilib.